Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bu gün sizlərə çox gözəl, şəxsi yaşan məqsədi üçün inşa edilən 3 sot 600 kvadrat metr torpaq sahəsində inşa edilən, tam şəxsi tikili paket qupcalı, evin də torpağın da qupcası olan, yerdən kürsülü gözəl bir 4 otağlı həyət evini sizlərə təqdim edirəm. Dəyərli izləyicilərimiz, baxın belə bir gözəl xarici görünüşü var. Həyətinin sahəsi yetərincə genişdir. Evin tikili sahəsi də çox böyük bir evdir. Həqiqətən də yerdən kürsülüdür, hündür zəncirləri var. Burada belə bir terras məqsədi ilə düzəldilmiş hissədir. Həyətin baxın bu hissəsində gül ağacəkmək üçün yeri var. 8-10 tonluq su baseniəsi həyətində əlavə olaraq sanzueli. Bu əsaitin həyətində əlavə olaraq su baseniəsi, e, su baseniəsi və samoseli yerləşir. Evin yanına keçmək mümkündür. Və qeyd edim ki, bu evdə belə bir üstünlük də var ki, dəyərli izləyicilərimiz, evin sol hissəsində 2 sot, sağ hissəsində isə 3 sot əmlak sahibinə aid torpaq sahəsi var. İstəsəz alıb bu həyət evinin torpaq sahəsini artıra bilərsiniz. Yəni hal-hazırda 3.6 sot torpaq sahəsindədir. İstəsəz bu evi Yəni 8 sotda da deyə bilərsiniz, 6 sotda da. Yəni artıra bilərsiniz də torpaq sahəsini. Keyfiyyətlə tikilmiş bir evdir. Üstünün kəməri, altının fundamenti, yanları kalondur. Şəxsi tikili evdir. Masazır qəsəbəsində hündür ərazidə 569 nömrəli marşrut xəttindən 150 metr məsafədə qazı, su, işığı, kanalizasiyası olan və 6 nömrəli məktəbə də nisbətən yaxın ərazidə yerləşən bir həyət evidir. Yəni birbaşa emlak sahibindən deyilən qiymətdir və real alıcıya gözəl bir endirim olacaq. Bizdən belə ifadə edən alıcılar çox olur. Şəxsi tikili bir evdə, dəyərli izləyicilər, köç yaşa vəziyyətində bir evdir. Keçə evin daxili hissəsi ilə tanış olan dəyərli izləyicilərimiz, evin daxili hissəsindəyik. Həqiqətən də çox böyük bir evdir. Çöldən evin tikili sahəsi 181 kvadratmetrdir. Daxili tikili sahəsi hissə, yəni otaqların ölçüsü ilə birlikdə hesabladqda 150 kvadrat metrdir. Evin xolunun ölçüləri 9.30 uzunluğunda, 2.60 enindədir, dəyərli izləyicilərimiz. Evin zalının ölçüsü, deməli, 7.30-un 5 metr ölçüsündə, evin daxilində baxın, bu girişdəki şkaf qalacaq. Yəni bir sözlə şəxsi yaşan məqsədi üçün inşa edilən möhtəşəm geniş bir evdir. Kombisi, lüstürü, pərdəsi var. Deməli, qonaq otağının ölçüsü, dəyərli izləyicilərimiz, 7.35 metr ölçsündə, hardasa, yəni 37 kvadratmetrli sahəsi var. Xolu 25 kvadratmetrlidir. Şəxsi tikili bir evdir. Evdə də, dəyərli izləyicilər, mərtəbə hündürlüyündə böyük bir zəlzəməsi var. Mən sizə o zəlzəmin də təqdim edəcəm. Evin daxilindən girişi var. Köçəyə mətbəxə Baxın, mətbəxdə qeyd etdiyiniz izləmə hissəsi burdadır. Adam boyu hündürlüyünü tam rahat şəkildə keçib hərəkət etmə mümkündür. Mətbəxinin ölçüləri 5.80-i 3.70-ə 22 kvadrat metr ölçüsü var. Yəni dəqiq ölçüləri, dəqiq ölçüləri sizinlərə nəzərinizə çatdıram ki, tam aydın şəkildə məlumat əldə edə biləsiniz. Evin eni yəni, və genişliyini tam rahat şəkildə biləsiniz yataq otaqları isə dəyərli izləcilərimiz kvadrat ölçülü yataq otaqlarının hərçə 496-nın 331-ə 17 kvadrat, 555-in 367-yə 21 kvadrat, 430-un deməli 4950-yə 22 kvadrat isə yataq otaqlarıdır. Baxın, tam ətraflı şəkildə təqdim edirəm. Yəni ölçüləri qeyd edirəm ki, otaqların genişliyini təxmini olaraq biləsiniz. Hamsı genişdir. Çöldən çölə evin tikili sahəsi 180 kvadratmetrdir. Və sanuzeli, sanuzeli dəyərli izləyicilərimiz, 2.15-in 2.65-ə, hardsa 6 kvadratmetr ölçsündə olan evin sanuzeli var. Tavan hündürlüyü isə 3.15-dir. 3.15 tavan hündürlüyündə sənət paket kupçadır. Evin də torpağının da kupçası var. Şəxsi yaşanma məqsədi üçün inşa edilmiş belə bir gözəl evdir. Təhlişdiyim qədər sizə ətraflı məlumatı qeyd etdim. Heç bir qaranlıq yeri qalması. Qiyməti isə dəyərli izləyicilərimiz 137 min manatdır və gələn alıcıya gözəl bir endirim olacaq. Yəni ev sahibi də demiş ki, gələn alıcılarla yəni çalışdığım qədər razılaşacam. Əli boş qoytmasınlar. Ev sahibi də yəni şəxsi evdir, gördünüz kimi. Bugünkü gündə yaşayış üçün kombidir, mətbəx mebelidir, lüstrdür, pərdəsidir, hamsı var. Allah hər bir şəxsə alandan, satanada xeyir versin. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun.